Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 9. Bu sualımız rəqəm-şəkil əlaqələri mövzusuna aiddir. Görürük ki, bizə 3 ədəd şəkil təqdim olunmuşdur. 1-ci və 2-ci şəklimizdə 3 ədəd verilmişdir. Amma 3-cü şəklimizdə şəklin ortasındakı ədəd sualla işarələnmişdir və bizdən sualın tapılması tələb olunur. Biz 1-ci və 2-ci şəklimizə baxaraq, burada verilmiş ədədlərin hansı ardıcılıqla düzüldüyünə, təqdim olunduğuna diqqət etməliyik. Əgər biz şəklin yuxarı hissəsində verilən 5 və 4 ədədlərinə vuruqlar kimi baxsaq, 5 vur 4 bərabərdir 20 ədədini alarıq. Daha sonra aldığımız ədədin üzərinə 20 üstəgəl 4, 4 ədədini gəlsək, bərabərdir 24. Şəklin içərisindəki ədədi əldə etmiş olarıq. Yəni, şəklin yuxarısında verilən 2 ədədə vuruqlar şəklində baxırıq, onların hasilinin üzərinə 4 gələrək şəklin içərisindəki ədədi əldə edirik. Eyni qayda ilə 2-ci şəklimizdəki ədədlərin də doğruluğunu yoxlaya bilərik. 6 və 7 ədədlərinə vuruqlar kimi baxırıq, 6 vur 7 bərabərdir 42. Aldığımız ədədin üzərinə 4 gəlirik, 42 üstəgəl 4 bərabərdir 46. Şəklin içərisindəki ədədi əldə etdik. Eyni qaydanı 3-cü şəklimizdəki ədədlərə də tətbiq edək və sualın nəyə bərabər olduğunu tapaq. Vuruqlarımız 8 və 6 ədədləridir. 8 vur 6 bərabərdir 48. 48-in üzərinə 4 gəlirik, 48 üstəgəl 4 bərabərdir 52. Yəni, sual bərabərdir 52-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.